Bu ayın 26'sı babacı sadəcə had, yəni mənim qardaşım əlaqə saxladı evlə, mənimlə. Sesinin qeyd olmağını tələb elədi. İlk öncə onun dedi ki, əgər mənim sesim kəsilərsə, bugündən etibarən ağzımı tikib aqrafiyasına başlayacağım. Nardaran hadisələri zamanı həbs edilən Cihad Baba Kişizadə Qobustan həbsxanasında ona qarşı edilən işgəncələrə qarşı etiraz edərək ağzını tikib. Ailəsi deyir ki, onunla sonuncu dəfə avqustun 26-sında telefonla danışıblar. O gündən bəri Cihaddan bir xəbər yoxdur. 26 noyabr 2015-ci Nardaran hadisələri zamanı həbs olunubdu günahsız yerə. Ümumiyyətlə neçə il həbs verildi? 14 il yarım həbs verildi. Onun 4 il yarımdan çoxunu UC həbsxanadır. İşgəncə verirlər haqqını istəyənə. Qobustanı da tutsaqlarla görüşünü bağlayıblar rəsmi olaraq. Epidemiya ilə əlaqədar güya. Burada gəlmişəm, rəisin qabılına düşmək istəyirəm. Burada da rəisin qabılına düşmək olmur. Əncaqdaya ərzə ilə. Uşaq da acil akses keçirdi. Çox pis vəziyyətdədir, ağzını tikibdir. İndi verilən işgəncə görünəcədir ki, ağzını tikib ağzını kəsirdi. Buna bir son verilməlidir. Bilmirik dərdimizi hara deyək, problemimizi hara deyək ki, bu uşaq bu problemdən qurtulsun. Səbəb nə olub işgəncə almağına? Səbəb odur ki, bütün insan hüquqları tapdalanır, tuşlaqla çox vəhşicəsində davranırlar, bütün haqları tapdalanır. Və heç kim də bunların sorağına, imdadına yetişmir. Bu qədər. Cihadın atasıyam mən. Oğlumu işgəncə ilə salıblar karsa. Bir də ağzını tikib öz şeyinlə. Hirslənib ağzını tikibdir. Harda salıblar? Hə? Harda salıblar? Hansı da çəkməmədə qəsdən? Qobustanda.